İsmili ağayı var, 58 yaşı var. Bəli. Demek 1989-cu ildə ailə həyatı qurub, bir evladı dünyaya gəlib, həyat yoldaşı ailəsinə çox pis baxdığına görə 20 il ayrı yaşayıblar. Bəli. Siz 20 il yoldaşınızın ayrı yaşadınız, amma boşanmadınız. Xeyr, boşanma elə bir ki, bu ilin oktyabrında, yalnız fevralda. 20 ildən sonra elə təzə ayrılmış. O kişinin öz həyatı var idi, sizin öz həyatınız? Yox, mənim həyatım mənim oğlumla var. Mənim bir oğlum var. Allah hamının balası sağlam bir oğlum var. Şimdi evden, evden çıxartdınız onu, yoxsa evden o, sizden, o sizi çıxartdı? Yox, heç bir eskisi çıxarmadı o ailəni baxa bilmədiyinə görə. Hı-hı. Öz xoşu ilə də getdi. Onda 20 il nəyə gözlürdün, ayrılıydın da? Elə o 20 ildə mən ondan belə ayrılmışam. Amma rəsmi... Rəsmi niyə ayrılmadı? Onun bir təzəliyicən bir ailəsi olub. Ailəsi elə bir ki, Gürcistanda olur. O burada ailə qurmaq istəyib yoldaşımla. Ona da deyiblər ki, gir kəbinin zaksı olunmaq istəyirəm də. Ay bacı, 20 il sən nəyə gözləyirdin? İndi o tələb eləyirsən nə ki, gəl boşanmaq. Çünki evlənir başqasıyla. Yox, mən boşanma, o özü, özü getdi, yazdı, özü də boşandı. Yoxsa o boşanmasaydı, sən boşanmayacaqdın, hə? Ömrün olsun, elə boşanmış kimi ailə yaşayırdın da, Şəfiqə xanım. Faktiki ayrı yaşayırdın, qanunla onun arvadı kimi gedirdin. Bəli. Ha, niyə? Nəyvə lazım idi faktiki ayrı yaşamaq, amma ki, boşanmamaq? Nə bilim, Şəfiqə xanım, yəni ki... Ümidim var idi ki, qayıdıb gələcək. Yox, yox. Bəs nə idi ki? Yəni, mənə nəyə görə eləməmişəm onu? Bilirsiniz Şəfiqə xanım. Yəni mənim bundan sonra o ondan ayrılandan sonra mənə ailə lazım deyil. Mən o səbəbə mən ayrılmamışam. Yəni mənə lazım deyil ayrılmaq. Nə edirəm? Niyə mənə lazım?